Şimdi bana məlumat verildi ki, Ermənistanın Xarici İşlər Naziri Xankəndiyə gedib. Sən orada nə işin var? Müharibə onların yadından çıxmasın. Unutmasınlar ki, dəmir yumruq yerindədir. Əgər belə təhribat xarakterli addımlar atılacaqsa, Ermənistan daha peşman olacaq. Yenə mi bizi qıcıqlandırmaq istəyirlər? Unutmasınlar ki, onlara çox baha başa gəldi bu tipli addımlar. Ona görə bütün səfərlərə son qoyulmalıdır. Heç bir xarici vətəndaş bizim icazəmiz olmadan o əraziyə gedə bilməz. Heç bir beynəlxalq təşkilat, qırmızı xaç istisna olmaqla ancaq ora gedə bilməz. Bu bizim ərazimizdir. Bütün dünya bunu, bu ərazini Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Ermənistan Xarici İşlər Naziri, sən kimsən ki ora gedirsən? Xəbərdarlıq edirik. Əgər buna oxşar addım təkrarlanarsa, bizim cavabımız çox sərt olacaq. Yəni, birinci dəfə biz Xarici İşlər Nazirliyi vasitəsilə onlara xəbərdarlıq etdik. Ondan sonra xəbərdarlıq başqa cür veriləcək. Onların ayağı kəsilməlidir. Otursun öz ölkəsində. Ermənistan 30 il bizim suyumuzu kəsib. 100 min hektar torpağı susuz qoyub. Baxmayaraq ki, həm sərsəng, həm su qovşan, su ambarları o vaxt Ulunda Heydər Əliyevin təşəbbüsü ilə və onun fəaliyyəti nəticəsində inşa edilmişdir. Bizim suyumuzu kəsmişdir. Amma mən yenə də deyirəm, biz onların səviyyəsinə heç vaxt düşməməliyik. Və bugün Dağlı Qarabağda yaşayan insanlar bizim vətəndaşlarımızdır. Və mən demişəm ki, onlar görəcəklər. Vaxt verdi onlara və Ermənistan tərəfi bizdən xahiş eləmişdi ki, xahiş edirik, yanvarın ikisinə qədər vaxt verin. Biz də vaxt verdik, vaxt verməyə bilərdik. Mən orada bir hərbi dəstək göndərə bilərdim və görüm nə günə düşərdilər onlar. Elədikmi bunu? Yox, amma onlar eləyərdilər. Onlar bizə Kəlbəcəri işğal edəndə vaxt vermədilər. Ayaq yalın bizim vətəndaşlar Umruq aşırımından, Ömər aşırımından oradan çıxdılar. Bir çoxları da yolda donub həlak oldular. Onlar bizə vaxt verdilər. Onlar mülki əhaliyə qarşı soyqırım törətmişlər. Xocalı soyqırımı, digər hərbi cinayətlər. Biz isə bizim ərazimizdə, azad edilmiş ərazilərdə diversiyayla məşğul olanları əsir götürdük, məhv eləmədik. Dedim ki, əsir götürün. Da müharibə başa çatıb, da qan tökmək lazım deyil. Yenə də bizim humanist mahiyyətimizi göstərir. Bu, bizim ərazimizdə yerləşib və oradan çıxmaq istəməyən bir qüvvədir. Və bizə qarşı təhribatlar törədi, hərbi təhribatlar və bunun nəticəsində hərbçilərimiz həlak olub. Biz isə yenə humanistlik göstərmişik, onları əsir götürmüşük. Amma onlar hərbi əsir sayıla bilməz. Onlar terroristdir, diversantdır, müharibə qutarıb. Və onlar Xocabənd rayonuna Ermənistandan, Ermənistanın Şirak vilayətindən noyabrın 26-sından sonra gəlmişdilər. Bunu hər kəs bilsin. Nə üçün gəlmişdilər? Kim onları göndərib? Müharibə qutarıb ayın 10-unda. Bəyanat imzalanıb. Kim göndərir onları ora? Əgər Ermənistan rəhbərliyi bu qanunsuz silahlı birləşmələrə nəzərət edə bilmirsə, bu onların problemidir. Ona görə burada heç kim bizi itham edə bilməz. Mən bir də demək istəyirəm ki, biz bir çox hallarda humanistlik göstərmişik və Ermənistan tərəfi bunu qiymətləndirməlidir. Və bunun müqabilində Ermənistan Xarici İşlər Nazirinin bizim torpağımızda gəlməsi qəbul edilməzdir.
Artık ben demişim, ümit ederim ki onlar düzgün netice çıkaracaklar. Çıkarmasalar, onların büyük problemler olacak ve yine de pişman olacaklar. Böyleliyle muharebe başa çattı, biz istediğimize nail olduk ve indi artık quruculuk dövrü başlayır. Bu barada da biz bugün danışacağız. Ama bundan evvel 2020 ilde baş vermiş başka hadiseler hakkında demek isterdim. 2020 ilin fevral ayında ülkemizde parlament seçkileri geçirilmiştir. Parlament seçkileri demokratiya istikametinde atılmış nöbeti ciddi adımıydı. Parlamentin rehber organları yenileşti. Yeni insanlar rehberliğe geldi. İlk defa olarak parlamentin sedr muavini muhalefet partiyasının numayendesi seçildi. Aynı zamanda ilk defa olarak parlament komitelerine sedr ve muavin vazifelerine muhalefet numayendeleri seçildi. Bu yeni siyasi medeniyetin tezahürüdür. Ve bu bütün siyasi güvveler arasındaki emektaşlığa yönelmiş ciddi bir adımdır. Elbette ki ülkemizin demokratik inkişafı bakımından bunun çok büyük ehemmiyeti var. Parlament çok partiyalı parlamenttir ve bu siyasi sistemimizin güçlendirilmesi istikametinde çok önemli adım sayılmalıdır. Aynı zamanda geçen yıl partiyaların büyük ekseriyeti bizim teşebbüsümüze müsbet cevap vererek siyasi diyaloga koşuldular. Diyebilirim ki hal-hazırda bu diyalogda bütün siyasi güvveler iştirak edir. İştirak etmeyenlere siyasi güvve diyebilirim. Çünkü iştirak etmeyen deste hain satkın ünsürlerden ibarettir. Siyasi diyalog muharebeden evvel başlamıştır. Ve muharebe dövründe daha da güçlenmiştir. Muharebe dövründe bir antimilli gruplaşma istisna olmakla ben antimilli şuranı nezarda tuturam. Bütün diğer siyasi partiyalar ve birlikler bir menalı olarak bizim hak işimize öz desteğini verdi. Antimilli şura ise öz hain satkın misyasını muharebe dövründe de icra edip düşmenin dermanından su töküp ordumuza karşı çirkin kampanya yaparıp ordumuzu lekelemek istikametinde nöbeti tehribat karakterli adımlar atıbdır. Onlardan başka ne gözleme olur? Eğer bu antimilli şuranın liderleri vaktiyle Paşinyan'ı bize numune kimi gösterirler. Deyirler ki, bakın Paşinyan demokrattır, Paşinyan novatordur, Paşinyan temiz adamdır. Onların sözüdür bu.